Azerbaycan'da daha bir tanınmış şəxs, ilim xadimi COVID-19'dan dünyasını dəyişib. Bu barədə Milli Məclisin deputatı, İlim və Təhsil Komitəsinin üzvü Tamam Cəfərova sosial şəbəkədə məlumat verib. Şamaxı ziyalısı, kənd təsərrüfatı elmləri üzrə fəlsəfə doktoru Ömərov Sahib Xancanoğlu koronavirus pandemiyası səbəbi ilə vəfat edib. Mərhuma Allahdan rəhmət, bütün Şamaxılılara və Ömərovlar ailəsinə səbir diləyirəm.